Bugün bir qrup sahibkar iş adamı Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirib. Onlar Kanal 13-ə aksiyanın səbəbi və problemləri barədə danışıblar. Məlum olub ki, Sumqayıt şəhərinin abadlaşdırılması və sözü gedən ünvanda dəniz kənarı parkın salınması müddətində onlardan dəyəri 10 minlərlə ölçülən müxtəlif təyinatlı materiallar alınıb. Üstünə xeyli müddət keçməsinə baxmayaraq, sahibkarlar pullarını geri ala bilmirlər. Dəfələrlə Sumqayıtın icra başçısına müraciət etsələr də, onlara veriləcək məbləğdən imtina olunub. Hüseyin Əbəfqan. Deməli, bu insanlar bura nə üçün yığışıbdır? Yəni, bura yığışılıb, yığışılan insanların, bax, kütləri görürsünüz də, nə qədər kütlər var. Bunların hamısı Sumqayıt şəhərində aparılan avadlaşdırma işində, bulvar təmir tikinti işlərində çalışan mal material verən insanlardır. Yığışıq bax bura, Sumqayıt şəhər icra başçısı tərəfindən bunların haqları verilir. Yığışan insanların da səbəbi bura toplaşmanın Sumqayıt şəhər dəfələrlə edilən çıxışlara, ora gedirilən şikayətə baxılmayıb. Ona da görə yığışıqlar cəmaat bura. Yəni, ölkənin alıverici orqanı buradır, idarə edici bu orqan bura olduğuna görə bura gəlir. İndi bu, keçən dəfə də deyilər ki, siz yığışmısınız prezident aparatının qarşısına gəlmişsiniz. Ondan sonra sizə nə ümid Sumqayıt, verirlər, nə dedilər? Sumqayıt şəhərində getmişik, orada icra başçıları, müavinləri qəbul edib bu insanları. Yalan vətdər. Yəni, ancaq, prezident aparatına göstəriş verildi ki, Verildi ki, gedin sizə orada tapşırılıb, sizin haqlarınız bərpa olunacaq. Amma ora yığışılmağımızın səbəbi olub ki, ancaq yalan vətdər eşitmişik. Başqa bir şey yox. Deyilən söz hamısı havada qalan bir söz. Bu insanlar da hamı əziyyət çəkir, elə bir əziyyət çəkirlər ki, yəni bu təsəvvürdə olunası bir şey deyil. Biri evindən olur, biri çörəyindən olur, biri nə bilim, hər işindən olur. Biri evin banca qoyub, biri banca qoyub. Bir də bilim, bunların hərəsini bir danışdırsan, görünələr işlərsən. Ümumi işin məbləğinə qədər? Ümumi işin məbləğinə onu cəm deyə bilmərəm. Amma baş gördüyüm qədər hərçə bir milyon, yəni 2 milyona qədər pul var. Bu qədər vəsait. Bəli. Prezident aparatından deyirlər ki, yəni bu rayon icra hökumətinə, yəni Sumqayıt rayon icra hökumətinə o pul abadlıq işlərini görməsin ödənilibdir. Amma belə başa düşülür ki, Sumqayıt rayon icra hökumətində müəyyən vəsait daşıyanlar o pulu mənimsəyir. Bu belə çıxır da, belədir də. Görünən şey budur da. Yəni prezident aparatından deyirlərmi ki, o pul ödənilibdir? Onu ki, bizə o haqda bizə söz deyən yoxdur, yox. İnformasiya yoxdur, yox. Amma informasiya budur ki, pullar verilmir. Oluna söz budur ki, pullar verilmir. Pullar verilsə, bu insanlar burada olmaz. Bu pullarda biz gördüyümüz qədəri, başa düşdüyümüz qədəri icra hakimiyyət tərəfindən mənimsənim. Rasim Qafarov. Qafarov Rasim, Səhəmoğlu. Demək elə oldu ki, bizə zəng elədilər, mənə dedilər ki, bəs qazın lazımdır oraya. Mən də cəmatın qazınları həyətdə 200 kvadrat, 100 kvadrat yığmışam, gətirib ora vurmuşam. Binədə yaşayan adamam. Demək ondan sonra da həminki qazonlar, onun pulu, indiyənə kimi mən də evimdə yata bilmirəm. Cəmatın əlində. Üç uşağım var, inansam uşaqlarımın üzünü görə bilmirəm. Bunu bu işə də baxın, hələ ki tapılmıyor. İndi biz də gəlmişik bura, görək başımıza nə gəlir. Gəlinizi təqdim edin. Abdullayev Aydın. Siz nə vermişdiniz bu alaq? Mən üzlük daş vermişəm, Ağlay. Yəni sizə dəymişlər nə qədər? 120. 120 manat civarı. Dəqiq, hə, 119532 manat. Bu yoldaşlar informasiya verdilər ki, icra hökumətində keçən dəfə bu fəhlələrin və ustaların pulu verilməmişdi. Onlar prezident aparatının şikayətləri üzrə onların pulu verildi. Yəni siz belə də ümid edə bilərsiniz ki, sizin də pulunuz verildi. Bəli, deməli keçən ayın təxminən 10-unda kütləvi şüratda gəldilər prezident aparatına fəhlələr. İcra hakimiyyəti çağırdı fəhlələrin haradasa 50% alacaqlarının 50%-ni verdi. 50%-ni verdi. Amma sahibkarların, yəni iş adamlarının pulun vermədən imtina elədi. Materialın pulunu vermədən imtina elədi. Yəni siz ilkin olaraq orada işə başlayanda sizə bir avans kimi, yəni bilim, işin ortasında pul verilmişdi yoxsa? Təbii, verilmişdi. Verilmişdi. Amma son məbləğdə, yəni qalan pulu verilməkdə imtina edirlər, yoxsa? Rəsmi sürətdə imtina yoxdur, amma şəxsi görüşlərimizdə imtina edirlər, bizlik deyil. Da kimlikdir bilmirik. Yəni o işdən zafiyyət kimi idi yəni orada. Sumqayıt şəhər icra hakimiyyəti. Birbaşa özü yəni. Bəli, Sumqayıt şəhər. Rəhbərlik eləyib də bu işə. Yəni
biz ora material verəndə bizə avans pul verdilər. Yəni ödədiyimiz, verdiyimiz materialların müəyyən hissəsini, az hissəsini verdilər. Sonra pul ödənişi dayandı. Biz də məcbur olub materialı saxladıq, material verilməyi saxladıq. Sonra şəxsən Fəzail müəllim, icra hakimiyyətində hansı vəzifə tutduğunu bilmirəm. Fəzail adı şəxs gəldi, müşavir deyiləcək. Şəxsən özü mənə dedi ki, şahidlər də var, orada işləyən işçilər, fəhlələr, onların da ətrafında mənə söz verdi ki, narahat olmayın. Yəni, sizin pullar ödəniləcək, 100-100 ödəniləcək. Çünki bu, prezidentin nəzarətində olan işdir. Sumqayıt şəhərinin abadlaşdırmasına filan qədər pul ayrılıb. Yəni, burada pul problemi olmayacaq. Biz də inandıq və yenidən mal verməyə başladıq. Sonuçda da, yəni... Yox, sonunda dedilər ki, biraz gözləyin, prezident gələcək, möhtərəm prezident açılış olacaq, açılışdan sonra veriləcək. Ondan sonra da heç bir şey olmadı. Yəni, pul verilmə söhbəti olmadı. Mövzunu diqqətdə saxlayacaq. Qeyd edək ki, sözü gedən məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq.